29 illik həsrət başa çatdı. Zəngilandan olan daha 13 ailə öz ata-baba yurduna, doğum ocağına qovuşmağın sevincini yaşadı. 29 illik həsrətə 7 saatdan sonra son qoyuldu. Bu anı əbədiləşdirmək yerinə düşər. Allah'a çox şükür. Gəldi çıxdıq kəndi. Axırı ki. Necə çıxmışdınız kənddən? Kənddən valla 31 yaşında çıxmışdım. İndi 62 yaşım var. Allah prezidentimizə can sağlığı versin. Şəhidlərimizə Allah rəhmət eləsin. Qazilərimizə can sağlığı versin. Bax, gözəl bir yer. Bundan sonra indi Allah nə ömür versin, onu yaşayacaq. Çox gözəldir, əvvəlkindən də qəşəkdir. Bizim kəndimiz ümumiyyətcə gözəl olub. Vallahi bilir. Həqiqətən mən belə deyim, mən buradan çıxanda düzdür, mənim 14 yaşım vardı. Amma yenə də deyirəm, mən bu kənd üçün çox sevinirəm, çox gözəl, əla. Allah salamat eləsin, çox gözəldir, gözəl də yaşayacaq. Ağalıya ilk köç təxminən 2 ay əvvəl baş tutub. Ailələr müasir evlərdə məskunlaşdırılıblar. Siz ilk köçürülənlər arasındasınız və artıq gələn ailələri də qarşılayırsınız. Bax, iyul ayının 19-undan buradasınız. Necədir? Bax, bu necə keçir bu bir ay ərzində, yəni ikinci ay? İkinci ayda artıq necə keçir yəni burada həyatınız? Demək olar ki, çox gözəl, çox rahat, sərbəst. Demək, insan hər hara gedirsə getsin, öz evinə qayıdanda çox rahat olur da. Biz indi rahatıq. İndi öz evimizdik. Köçürülən ailələr əsasən müvəqqəti məskunlaşma yerlərində ən ağır şəraitdə yaşayanlar arasından seçilib və bu zaman köçürülmə üçün təqdim edilən yaşayış sahələrinin həcmi nəzərə alınıb. Köçürülənlər arasında 1-ci, 2-ci və 3-cü ağalı kəndlərinin sakinləri var. Bugünə qədər 66 ailə ağalı kəndə köçürülüb, artıq onlar öz evlərindədirlər. Və Zəngilan rayonunda, fərqli yerlərdə, müəssisələrdə, deməli, dövlət qurumlarda, təşkilatlarda, aqrar sahələrində artıq çalışırlar və işlə təmin olurlar. Ağalıya köçürülənlər böyük qayıdışın ilk müjdəçiləridir. Köçürülmənin ikinci mərhələsi üzrə 12 ailədən ibarət birinci köç karvanı sentyabrın 7-sində Abşeron rayonunun Masazır kəndindəki Zəngilan şəhərciyindən yola düşüb. Günel Habil qızı Rövşən İlyasov, Elşad Heydərov, Rüya Qarabağlı, ATV Xəbər.